Ömrünün 40 ilini Azərbaycan musiqisinin inkişafı və təbliğinə həsr edən, muğam ifaçıları arasında öz yeri dəstxətdi olan, milli musiqi ifaçılığında özünə məxsus bir yol açan xalq artisti Ağaxan Abdullayev. Nə bir yolluq çıxır canım nə, can tək, əlbə can, Dünyanın 20-dən çox ölkəsində mədəniyyətimizi layiqincə təbliğ edən ustad xanəndə hər yerdə Azərbaycan muğamlarını, xalq və bəstəkar mahnılarını böyük eşqlə, əsl ustalıqla səsləndirdi. O nə oxudusa, ürəkdən oxudu. Mən bu gün də gezirəm o ifal, o yox. Tapa bilmirəm o ifadı ki, hansı ki, adamın şax damarına toxunur. Ağaxan Abdullayev, Alim Qasımov kimi xanəndə yetişdirib, musiqi mədəniyyətimizə bəxş etdi. Onun Azərbaycan musiqisinin inkişafı naminə gördüyü işlər hər zaman yüksək qiymətləndirildi. Xanəndə fəxri adlar, orden və medallarla mükafatlandırıldı. Ağaxan Abdullayevin səsi həmişə yaddaşlarda yaşayır, çünki onun ifasında klassika, millilik, qədimilik və müasirlik bir-birinə qovuşur. O hələ sağlığında ikən özünə məxsus ifaları ilə qədir bilən ürəklərdə özünə əbədi ünvan qazandı. Bu günlərdə bəzən görürsən deyirlər ki, səndə atomun səsindən var. Mənə deyəndə ki, sən atomu bənziyirsən, mənim içində bir qürur hissi olur, bir sevinc hissi olur ki, şükür Allah, mən atama oxşayıram. Atam elə bir ata idi ki, ona oxşamağa dəyər, ona bənzəməyə dəyər. Sən başa düşsən ki, ona şükür Allah. Deməli, mən də düzgün yaşayıram ki, mənə deyil atıl oxşuyur. Kişi kimi yaşamağın rəmzi atıl. Əslində, atalar elə olmalı. Aral dərindir, suyu sərindir.